İlk dəfə deyək, salamda bura. İlk dəfə deyək, bu torpağa azadımın sayəsində ayaq basıram. Aylar öncə məktəbin direktoru Mübariz müəllimə müraciət elədim tədbirlə bağlı. Neftçaladan kitabında bir qəhrəmanım var. İstəyirəm orada bir tədbir olsun. Gəlin, ailəsini görüm. Adına olan sinif otağımı görüm. Abidələrini görüm. Qəhrəmanımın doğulu, nəfəs aldığı torpağı görüm dedi. Və çox gözəl qarşıladı təklifimi. Təşəkkür edirəm ilk öncə sizə. Tədbiri inşallah hazırlayaq. Sizə xəbər verəcəyik. Gəlib tədbirimizdə iştirak edərsiniz dedilər. Xəbər də verdilər. Mən Türkiyədə Quran dövlətləri dediyimiz 7 türk dilli dövlətlərin Türkiyə 7 bölgə şair yazar Ozanlar Kültür Dərnəyinin Azərbaycan təmsilçisiyəm. Eyni zamanda Türkmən Ədəbiyyatı Yazarlar Birliyinin üzvüyəm. 2018-ci ildən şəhidlərimiz haqqında kitablar yazıram və o kitablardan 9-u bu günlərin görüşəmizdə yer alır. Bəzən zaman keçdikcə unudulur deyirlər. Bəzən başımız həyat qayğılarına qarışır. Başımız özümüzə qarışır. Dərdi olanları bu torpağın üstündə nəfəs almaq üçün borçlu olduqlarımızı unudurlar deyirlər. Amma mən şəhidlər haqqında kitablar yazdıqca xalqımın nə qədər möhkəm, nə qədər sədaqətli, nə qədər mərhəmətli və keçmişini unutmayan bir xalq olduğunu gördükcə gurur duyuram. Mən sizə yüzlərlə nümunə gətirə bilərəm bu barədə ki, Azərbaycanın bütün bölgələrində şəhidlərlə bağlı kitablarımla birlikdə tədbirlər təşkil edirəm. 90% bölgələrimizdə şəhidlərimizin ailəsini ziyarət eləmişəm. Və qürur verici məqamlar bilirsiniz nədir? Bir tədbirdə iştirak edəndə, bir məktəbə üst tutub, orada bir şəhidlər haqqında tədbir keçirəndə, o məktəbin şagirdlərindən tutmuş müəllimlərinə qədər o kitablara böyük maraq yaranır. Yaxınlaşırlar, tanış olmaq istəyirlər, götürürlər, vərəqləyirlər. Və getdiyim tədbirlər sadəcə məktəblərdə deyil. Fərqli-fərqli məkanlarda tədbirlər keçirmişəm. Bədir Əliyev mərkəzində olub, Mədəniyyət İdarəsində olub, kitabxanalarda olub. Rütbəsindən, vəzifəsindən, işindən asılı olmayaraq kitabları görən kimi vərəqləyib, o şəhidlər haqqında soruşanlar az olmayıb. Yaxınlaşıb, Esmə xanım, mən istəyirəm ki, o kitabdan alım, sinif otağımıza qoyaq, gələcək nəsillər də oxusunlar deyənlər az olmayıb. Ya da Sumqayıtda bir sərgi keçirildi, kitab sərgisi və mən o sərgidə iştirak edirdim. Təsəvvürsə gətirir üçüncü sinif şagirdi, anasını da əlindən çəkə-çəkə gətirirdi ki, ana, bax, bu kitabda gör nə qədər şəhidlər var, al da bunu mənə. Bayramlarda oxuyacam, zəfər günündə oxuyacam, 20 yanvarda oxuyacam, gör nə qədər şəhid var, ana, al da. Və o qürur duyulası bir məqamdır ki, bizim balacımızdan böyüyümüzə qədər tariximizi unutmuruq, yaşadırıq. Bir müəllif üçün bu çox böyük bir dəyərdir və dəyər verənlərə təşəkkür edirəm. Bugün bu tədbiri hazırlayan, məktəbin rəhbərliyi başda olmaqla əziyyət çəkən digər müəllimlərə, başda Ülviyə müəllimə də olmaq şərti ilə vaxtını, qızıl zamanını ayırıb bugün bu tədbirdə iştirak edən vəzifəlilərimizə təşəkkür edirəm. Rayon rəhbərliyinə təşəkkür edirəm ki, şəhidimizə dəyər veriblər, ailəsinə təsəlli olmaq üçün yanında olduqlarını hiss etdirirlər. Və Azad mənim 3 kitabımda yer alıb. Bir də bir məqamı da vurğulayım. Az əvvəl biz video çarxı izlədik. Mənim gözüm səhnədə Azadı axtardı. O video çarxı hansı şagirdlər iştirak edib, kimin ideyası olub bilmirəm. Doğrudan alqışlanması bir ideyadır. Çünki çox mükəmməl hazırlayıblar. Mən Neftçalaya gəlməmişdən əvvəl istəyirdim yolda Azad üçün bir şeir yazım və nə qədər düşündümsə o cümlələrim bir araya gəlmədi. Çünki Azad üçün azı bir 4 dənə şeir yazmışam, 3 kitabımda yer alıb.
düşünə-düşünə qalmışdım ki, mən daha başqa nə yaza bilərəm? Bu video çar kiçik bir ömrün böyük bir hekayəsiydi. Bir qəhrəmanın həyat hekayəsini senariləşdirib izləyicilərin ixtiyarına vermişdilər uşaqlar və mükəmməl alınmışdı. Təşəkkür edirəm. Baş rolda da elə bir sima seçmişdilər ki, bilmirəm siz hiss elədiniz, eləmədiniz. Azadın üz cizgiləri o uşağın üzündə əks olunmuşdu elə bir. Bəli. Uşaqlar gəlirsə qalsın. Məmnun oldum. Çarxlar haqqında. Mən əminəm ki, bu sizin qısa metrajlı video çarxlarınızı o müsabiqələrdə iştirak üçün göndərsəz, mütləq əlbəttə bir yer tutar. Bundan da olmuşdu, yəni eyni bunun kimi yox, təqdir. O, məsələn, elə Bakı məktəbin direktorları hamısı mənə zəng elədi ki, onu göndərin bizə, yəni biz göstərək ki, təhsil nazirin, təşəkkür edəm. Təhsil nazirin, təhsil nazirin, təhsil nazirin, təhsil nazirin, təhsil nazirin, mükəmməl bir işdir, həqiqətən də, yəni qürur duyulası bir işdir və mən qürur duydum. Hər getdiyim bölgədə, hər iştirak elədiyim tədbirdə bilirsiniz, orada necə təsiratla qayıdırsansa, təsiratın gözəl olanda ürəkdən gedirsən, başqa yerlərdə də danışırsan və hər dəfə qürur hissi keçirirsən ki, mənim qəhrəmanımın böyüdüyü yer belədirsə, gör indi o qəhrəmanın özü necə olurdu. Amma bəzi yerlər də var, təbii ki, yaxşını da deyəndə, yamanı da bir balaca vurgulamaq lazımdır ki, nümunə götürsünlər. Bəzən elə məktəblərdə, tədbirlərdə olmuşam, valla imarət deyə, prezident tərəfindən pul da ayrılır, təhsil naziriyi tərəfindən yüksək səviyyədə də belə hər